Real İctimai Birliyinin həm təsisçisi İlqar Məmmədov. İlqar Məmmədov, sizin üçün necə keçdi? Necə gördünüz bu səsini? Mən böyük təəssüflə onu deməliyəm ki, mən onun şahidi oldum ki, artıq bu referendumun tək səs vermə günündə yox, ümumiyyətli bu prosesdə mən onun şahidiyəm ki, İlham Əliyev faktiki Rıza Pəhləvinin yolunu gedir. Şah Rıza Pəhləvinin rolunu gedir. Azərbaycanda diktatura bir monarxik bir rejim qurur. Bu monarxik rejimin sistemin qarşısında artıq heç bir sivil toplum qurumları, siyasi partiyalar, iqtisadi birliklər dayana bilməyəcək və nəticə etibarilə Azərbaycan böyük fəlakətlərlə özdəşə bilər. O cümlədən şəxsən Prezident İlham Əliyev özü üçün mənə elə gəlir bu referendumla ciddi problem yaratdı. Bu ona görə fikirləşirəm, çünki o artıq uzun müddətdir ki, biz bu prosesi müşahidə edirik. 2002-ci ildə referendum keçiriləndə İlham Əliyevi Heydər Əliyevin əvəzinə gətirilməsi üçün referendum keçirilmişdi. İndi yeri gəlmişkən onu inkar eləyirlər, amma yadınızdadırsa o vaxt konstitusiya dəyişdirildi və başnaziri bəli prezident eləmək üçün yol açıldı və elə də oldu. Prezident İlham Əliyev deməli təyin olundu. Ondan sonra indi də 2013-cü il üçün hakimiyyətin davamlılığın təmin eləmək üçün bu referendum həyata keçirildi və məqsəd hakimiyyətin əbədiliyini təmin eləmək üçündür. Hakimiyyətin əbədiliyi isə şahlıq deməkdir. Və ona görə də xüsusilə mən 70-ci illərdə İranda aparılan o siyasəti hal-hazırda Azərbaycanda aparılan siyasətlə müqayisə edərkən mən onu inamla deyirəm ki, tam buna əminəm ki, İlham Əliyev və Şah Rıza Pəhləvi arasında hal-hazırda konkret oxşatma, bənzətmə aparmaq olar və çox güman ki, bu yol İlham Əliyev ki, indi gedir, Azərbaycana böyük-böyük fəlakətlər gətirəcək. Mən düşünmürəm ki, əlbəttə dinçi qüvvələr, hansısa mollalar Azərbaycanda hakimiyyətə gələ bilərlər, amma Azərbaycanda kəskin vətəndaş qarşı durmasına doğru atılmış bir addım idi bu referendum. Təşəkkür. İlqar bəyə cavab verəcək, bəli. Zahid Oruç öyrənib, ümumiyyətlə, bu alternativsiz verilişlərdə çıxış eləyib gecə-gündüz yalan danışma. Avropa Şurasının Azərbaycanda müşahidə missiyası olmayıb, bu bir. O adamlar hansı ki bura gəlmişlər, onların statusu presence. Yəni, sadəcə olaraq Rusça desək, prisutstvişi Azərbaycanda mövcud bulunanlar, Azərbaycanda bulunanlar. Bu bir. Yəni, insanlara alternativ fikir deyilməyəndə onlar bəlkə də inanmağa başlayırlar ki, doğrudan da Azərbaycanın indiki liderinin dünyada böyük hörməti var. Beynəlxalq mətbuatı, qulaqsın. İkincisi, bu referenduma aid məsələdə heç bir hüquqi detallara və ya tutaq ki, hansısa xırda hüquqi elementlərə, hansısa maddəyə, hansısa elementə getməyə ehtiyac yoxdur. İlham Əliyev hal-hazırda şəxsən Azərbaycanda respublikaçılığın dayaqlarını məhv eləmək istəyir. O, Azərbaycanda monarxik üsul idarə qurmaq istəyir və bunun qarşısını almaq lazımdır. Bu, əsas məsələdir. Çünki, biz görürük ki, 2002-ci ildə deyilən və eyni adamlar Zahid Oruc deyirdi ki, konstitusiya İlham Əliyevə görə dəyişdirilməyib. Amma biz gördük ki, faktda demir özü məsuliyyət. Demir məsuliyyətini daşıyaq. Özü də deyirdi 2002-ci ildə və onun ətrafında, onun yan yörəsində olan insanlar deyirdilər ki, 2002-ci il referendumu İlham Əliyevə görə deyil. Yoxsa demirdilər, deyirdilər. Və indi də deyirlər ki, 2013-cü il referendum 2009-cu ilin referendumu 2013-cü ilə görə deyil, İlham Əliyevə görə deyil. Amma biz bilirik ki, ona görədir. Məqsəd hakimiyyəti əbədiləşdirmək. İndi böyük uğurlardan danışır. Keçən ay Azərbaycanın ümumdaxili məhsulu artıq azalmağa başladı. Mən elə başqa məsələlərə getmək istəmirəm. Yəni üzr istəyirəm. O məsələlər qalsın kənarda. İqtisadi təhlillər doğrudan dünyanın aparıcı ekspertləri Azərbaycanın iqtisadiyyatı haqqında hansı proqnozlar verirlər? Əsas burada dəyərlər məsələsidir. Azərbaycanı müstəqil eləyən, Azərbaycana 20-ci əsr ərzində uğurlar gətirən ideallar respublikaçılıq ideallardır. Hətta Sovet dövründə biz ona görə bəzi uğurlarımızı qoruyub saxlaya bilmişdik. Çünki o vaxtı Azərbaycan Xalq Cümhuriyyətinin liderləri o bayrağı qaldırmışdılar. Və indi həmin o dəyərləri biz, o dəyərlərə sadiq olaraq respublikamızın müstəqilliyini bərpa eləyəndən sonra hansısa bir şəxs, hansısa bir adam gəlib bizi tədricən bundan məhrum eləmək istəyirsə, buna qarşı təbii ki, çıxış eləmək lazım idi. Dediyiniz o dəyərləri. Ondan başqa.
referendumun deməli detallarına gəldikdə. Referendum siyasi sistem ümumiyyətlə siz orada Aqil müəllim soruşur ki, harda yazılıb konstitusiyada kiminsə adı. Problem Stalinin də konstitusiyasında Stalinin adı yox idi. Problem orada yazılanlarda deyil. Problem siyasi reallıqdadır. Siyasi reallıq nədir? Azərbaycanda azad biznes yoxdur. Bütün bizneslər rüşvət verməyə məcburdular. Bütün bizneslər qeyri-azad şəraitdə fəaliyyət göstərirlər. Birdər neft pulları bölüşdürülür iqtisadiyyatda. Onlar olmayandan sonra nə olacaq, o da bilinmir. Bu bir. Yəni, azad biznes olmayan yerdə azad cəmiyyət ola bilməz. Bu bir. İkinci, siyasi represiyalar. Mətbuatın mövcud olmaması. Azərbaycan deməli, mətbuatında siyasi, azad siyasi söz demək olar ki, yoxdur. Azərbaycanın tanınmış ziyalıları artıq geniş ictimai degradasiyadan gedir, danışır. Degradasiya məruz qalmış, mənəvi, mədəni degradasiya qalmış insanlar özlərinə gələcəkdə necə hakimiyyət seçəcəklər? Yaxşı, İlqar bəs siyasi... Biz özümüz bu seçkiləri boykot eləməmişik. Biz seçkilərdə iştirak eləmişik və ənənəvi həmişə baş verən prosesi deməli, izləmişik və bu prosesdə deməli, seçkinin ümumilikdə götürəndə əsas element deyil. Əsas elementi mühitdir. Əsas elementi odur ki, insanların fikir mübadiləsi imkanları məhduddur. İnsanların azad söz demək, azad biznes aparmaq, azad iş görmək imkanları məhduddur. Səs verməyə gəldikcə siz Şimali Koreyada 3 aydan sonra səs vermə keçirin, orada Kim Çenir 90% səs yıxsın. Nəyə görə? Çünki fundamental elementləri yoxdur demokratiyanın Şimali Koreyada. İndi Azərbaycanda da siz bütün sözü boğandan sonra, biznesi boğandan sonra, azadlığı boğandan sonra səs sayacaqsınız, səs deyəcək ki, məsələn, filan qədərdir. Ona görə bu referendum problemi təkcə səslərin saymasında deyil, ümumi siyasi mühitdədir. Necə ki, Şimali, mən təkrar edirəm, mən tamamilə razıyam o fikirlə ki, heç bir qanun maddəsi heç kimi əbədi hakim eləyə bilməyəcək və ölkədə və ona görə də çıxışıma ondan başladım ki, İlham Əliyev hal-hazırda Şah Rıza Pəhləvinin yolunu gedir. Onun, o hakimiyyəti indi nə qədər çalışacaq, saxlasın, hansı qanunu istəyir, dəyişsin, hansı qanunu... İctimai inkişafın, iqtisadi inkişafın, sosial inkişafın obyektiv qanunları var və bu qanunlara zidd olaraq deməli, indi müasir dövrün, bu demokratik dövrün qanunlarına zidd gedən, bu axara zidd gedən, ona əks gedən İlham Əliyev faktiki həmin yolu gedir və çox böyük deməli, faciələrlə Azərbaycan üzləşə bilər. Əgər bu yol, əgər bu yol davam etdirilmiş, əgər bir dəqiqə, mən sizin sözü kəsmədim. Əgər bu yol, əgər bu yol davam etdirilmiş, mən qısaca qeyd edeyim. Biz rəqəmləri müzakirə eləməyək. Əgər biz rəqəmləri müzakirə eləyəcəksə, xeyli rəqəmlər var. Bəli, bəli, xeyli rəqəmlər var. Yəni, əks argument kimi gətirməyə. Bilirsiniz, fundamental fərq nədədir bizim yanaşmamızda? Siz deyirsiniz, dövlət eləyib bunu, dövlət eləyib bunu, dövlət eləyib obursunu. Mən deyirəm ki, dövlət eləməsin, imkan versin, insanlar eləsin. Niyə hər şeyi dövlət eləməlidir? Dövlət eləyəndə də sonra əmr verir. Baxın, bu referendumda nə baş verdi dövlət sektorunun insanlarını, necə mobilizasiya eləyirdilər bu seçkiləri. Bu, qüsurlu bir sistemdir. Dövlət bütün bu işləri görəndə bu qüsurlu sistemdir. Azadlıq vermək lazımdır. Biznes azadlıq vermək. İş adamlarına azadlıq vermək. Deməli, neft pullarını xərcləyirlər deyirsiniz. Xərcləməlidir. Xərcləməlidir. Amma nəyə xərcləməlidir? İnsanların beyin keyfiyyətini dəyişdirilməsin. Daha doğrusu toxşu olsaydı, sağ olun, gələn həftə yenidən görüşmək ümidi ilə.